Meşələri yer kürəsinin ağ diyarı adlandırırlar. Meşələr yer kürəsinin üçdə bir hissəsini tuturlar. Amma bir vaxtlar meşə yer kürəsinin yarısını əhatə edirdi. Meşələrin əhatə elədiyi sahələr sürətlə azalmaqdadır. Yer üzündə bitən bütün ağacların sayını planetimizdə yaşayan insanların sayına bölsə, hər insanın payına 50 ağac düşür. Bütün bu məlumatları biologiya dərsində Tərana müəllimədən öyrəndim. Bir il ərzində uşaqlar 125 milyon ağaclar kəsilir. İndi fikirləşin, əgər bu qədər ağac kəsilsə, onda biz canlı bir orqanizmi, düzdür, insanı. Bu qədər ağac kəsilsə, insan üçün yaşamaq necə olar? Çətin olar ya asan da olar? Necə fikirləşirsiniz? Çətin olar. Nə üçün çətin olar? Həm oksigen azalar, sonra karbon qazı çoxalar, düzdür, sonra bütün o tozlar bizim deməli nəfəsimizə də, nəfəs borularımıza gedir. Nəfəs borularımızdan bizim ağciyərlərimizə və bunun nəticəsində çoxluca xəstəliklər törənə bilər. Müəllimənin dediklərinə görə bir albom kağızın hazırlanmasına 20 qram oduncaq, bir kitabın çıxarılmasına isə 5 kilogram oduncaq sərf edilir. Mən hər gün ən azı 5 albom kağızını istifadə edib korluyuram. Təbiətə bu qədər ziyan vurduğumu bilmirdim. Dərsdən sonra biz Tərənə müəllimənə təşəbbüsü ilə bir salı ərazi üzrə ekologiya və təbii sərvətlər şöbəsinə yollandıq və ağac əkmək istəyimizi onlara bildirdik. Maraqlı bir təşəbbüsün bugün iştirakçılarıyıq. Belə ki, Lənkəran şəhər Vaqif Əliyev adına 4 saylı humanitar təməyüllü məktəb liseyin şagirdləri tərəfindən bizim idarəyə, yəni bir salı ekologiya və təbii sərvətlər şöbəsinə maraqlı bir təklif daxil oldu. Məktəblilər ağac əkmə kampaniyasına start verməyi düşünürdülər və bizim idarə də təbii ki, bu cür mütərəqqi ideyaları dəstəkləyir və bu cür ideyaların reallaşdırılmasında yaxından iştirak eləməyi də maraqlıdır. İnsanların istirahat etdiyi yerdə bizə ərazi ayrıldı və biz böyük sevinclə işə başladıq. Budur, mənim əkdiyim ağac, oduncağı cəmi bir kitaba çatan, amma il ərzində 700 kilogram oksigen bıraxan, 80 kilogram zərərli maddələri neytrallaşdıran və 30 kilogram tozu canına çəkən ağac.